Dünən akşam saatlerinde Xırdalan şəhərində 27-ci məhəllə deyilən ərazidə baş verən partlayışdan sonra bizim əməkdaşlarımızda Azərqaz İstehsalat Birliyinin mütəxəssisləri həmin əraziyə baxış keçirdilər və biz əlbəttə ki burada baxış keçirərkən də öz səlahiyyət dairəmizə daxil olan məsələləri araşdırmağa başladıq. Və ilkin olaraq da onu qeyd etmək istəyirik ki, Azərqaz İstehsalat Birliyinin balansında olan hər hansı bir yeraltı qaz xətti həmin ərazidən keçmir. Fərdi yaşayış evinin daxilində baş verən partlayışla bağlı isə müvafiq qurumlar araşdırma aparıb müəyyən bir nəticəyə gələcəklər. Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Ceyhun Səfərovun bu sözləri təbii qazdan təhlükəsiz istifadə qaydalarını yenidən gündəmə gətirir. Mavi bombanın törətdiyi bu faciə isə ilk deyil, bu gedişlə nə də ki son olacaq. İllərdir bu mövzuda vətəndaşlar arasında maarifləndirmə işləri aparılsa da, qazın törətdiyi partlayışlara əsasən qış fəslində daha çox rast gəlinir və ciddi dağıntılarla yanaşı ölüm halı da qeydə alınır. Necə ki ötən gün yaşandı. Odur ki, hər bir mavi yanacaq istehlakçısı üzərinə düşən borcu vaxtı-vaxtında yerinə yetirməlidir. Fərdi yaşayış evləri və bina evlərindəki mənzil daxili deməli, texniki baxış işlərini Azərqaz İstehsalat Birliyi həyata keçirtmir. Belə bir səlahiyyətimiz artıq 2016-cı ilin yaz aylarından etibarən bizdə yoxdur. Bunu biz icra etmirik. Başqa digər müvafiq qurumlar var ki, qanunvericiliyə görə onlar bu işi həyata keçirirlər və hər bir istehlakçının da borcudur ki, mənzil daxili, fərdi yaşayış evinin daxilindəki texniki baxış işlərinin keçirilməsi üçün şərait yaratsınlar. Təbii qazdan təhlükəsiz istifadə qaydalarında qeyd olunur ki, fərdi yaşayış evlərinin daxili qaz kəmərlərində, qaz cihazlarında hər hansı bir nasazlıq və ya təhlükəli hadisə baş verərsə, bu zaman bütün məsuliyyəti ev sahibi daşıyır. Çünki ev sahibi gedib naşı ustaları da çağıra bilər, qazın üstünə qazanı qoyub gedib seriallara baxa bilər, qazın yanını qoyub bazara mağazına gedə bilər, təhlükəli hadisə olanda heç kimdən soruşmurlar, qazın verilişini dərhal dayandırırlar. Və təhlükə soğuşandan sonra təzdən bir də yandırırlar. Bunu dəfələrlə maarifləndirmə işləri aparmışıq. Çox təəssüf olun çünki əhali buna məhəl qoymur. Ondan başqa evə detektorlar qoyulmalıdır məcburi surətdə. Detektorlar qaz sızması olanda o detektorun ekranına dəyir qazın molekulaları, səs siqnalı salır və ondan başqa da o siqnal elektromaqnit dalgalar göndərir, çöldə klapana, klapan qazın yolunu bağlayır. Mavi yanacaqdan təhlükəsiz istifadə qaydalarına əməl olunmama isə həyat yolunun yarıda bağlanması deməkdir. Odur ki, təhlükəsiz yaşamağın digər bir yolu da məsuliyyətdən keçir.